İmam Sadiq Aleyhisselam dövrü, zamanı elə bir zamana təsadüf edirdi ki, Bəni Ümeyyə hökuməti aradan getmişdi, Bəni Əbbas hökuməti tam belə deyək ki, yerbəyer olmamışdı. Və o fürsətdən İmam Aleyhisselam çox gözəl istifadə edərək yeni bir məktəb təsis elədi, yeni bir təhsil ocağı təsis elədi ki, Peyğəmbər sünnəsini olduğu kimi insanlara çatdıra bilsin. Çünki Bəni Ümeyyə hökuməti dövründə Muaviyyədən tutmuş ta sonuncu Bəni Ümeyyə xəlifəsinə qədər elə bir atmosfer yaradılmışdı ki, Peyğəmbər gətirən İslamın yalnız adı qalmışdı. Hamı İslamdan danışırdı. İmam Sadiq Aleyhisselamın dövrü bugünkü Azərbaycanın dövrü kimiydi. Yəni o psixologiya, cəmiyyətə hakim olan düşüncə, ictimai şuur, belə cürbəcür dini cəryanların yaranması, fəlsəfi məktəblərin təsis olunması, cürbəcür ictimai, siyasi, mədəni baxışlar, elmi düşüncələr hamısı bütövlükdə İslam coğrafiyasını əhatə edirdi, öz ağuşuna almışdı. Məxsusən din sahəsində. Və İmam Aleyhisselam bu fürsətdən istifadə edib, bu boşluqdan istifadə edib, Əhl-i Beyt düşüncəsi ilə həqiqi Peyğəmbər İslamını təlim eləməyə başladı. Çünki Peyğəmbər özü buyurmuşdu ki, ümmət məndən sonra 73 yerə bölünəcək, onlardan biri düz olacaq. İmam Aleyhisselam həmən o düz silsiləni yaşadan bir məktəbi təsis elədi. Yəni Əli İslamını, yəni Peyğəmbərdən sonra 73 yerə bölünmüş bir İslam düşüncəsini Peyğəmbərə sağlam, belə deyək ki, zəncirvari silsilələrlə aparıb çatdıran bir məktəbi təsis elədi. Və bu da səbəb oldu ki, İslam yaşasın. Və bugün də həqiqətən biz baxıb görürük ki, İmam Sadiq məktəbi olmasaydı, Peyğəmbər İslamı aradan gedəcəkdi. Ona görə də İmam Aleyhisselama bütün İslam dünyası borcludur. Hətta Əbu Hənifə özü ki, Hənəfi məzhəbinin təsisçilərindən dedir, 2 il imamın yanında təhsil almasaydım, məndən heç nə olmayacaqdı. Doğru dildə düşür, onsuz da bir şey olmamışdı, onda heç vaxt olmayacaqdı. Yəni, nə əldə elədimsə, oradan elədim. İnsafən bu günləri Hənəfilik anlayışı Əbu Hənifənin anlayışı deyil. Əbu Hənifənin fikrində dəyişikliklər var idi. İmam məktəbi ilə fikir ayrılığı var idi, amma bu dərəcədə deyil idi. Əbbasilər onu zindana salıb, onun adından bu məktəbi təsis elədilər. Əslində onun o qədər fikir ixtilafı yox idi. Çünki müəllimi İmam Sadiq Aleyhisselam idi. Amma onu ki zindana saldılar, onun düşüncələrini dəyişdilər. Onun adından bugünkü Hənəfi məzhəbini təsis elədilər ki, damana İslamdan ziddir. Bugün də İslam coğrafiyasında və məxsusən Azərbaycanın özündə vəziyyət belədir. İmam Sadiq Aleyhisselamın zamanındakı kimidir. Kimin işi gücü qutarıb gəlib ilahiyyatçılıq edir. Kim harada baş saxlaya bilmir, gətirir, başın qaşı qoşur, hara? İslamçılığa, ilahiyyatçılığa, ruhaniçiliyə. Gəlir, hər boynuna bir qalustuq bağlayıb, başlayıb ilahiyyatçılıq eləməyə. Və hamısının da bir dənə hədəfi var. Hamısı da Aşura məktəbinə zərbə vurmaqla məşğuldur. Və bütün bunlar onu göstərir ki, bunların hamısı eyni yerdən qidalanır. Vəhabisi də, Nurcusu da, Mehdicisi də, Ziddi vilayəti də, nə bilim, digər məzhəbləri də hamısının dərdi səri ancaq vilayət məktəbidir. Başqaları ilə nə Fələstində qanı su yerlə axıdan Yahudilərlə işi yoxdur. Nə dünyada kütləvi qırğın törədən böyük güclərlə işləri yoxdur. Nə Suriyada insanları
məzhəbinə görə, əqidəsinə görə öldürənlərlə işi yoxdur. İşləri, gücləri nə iləndir? Yalnız və yalnız Əhl-i Beyt məktəbi ilə. Bilirsiniz deyə. Çünki böyük güclər baxdılar, gördülər ki, dini başqa cür aradan aparmaq olmaz. Dini elə dinlə aradan aparmaq olar. Ona görə də gəldilər, dinin zəif nöqtəsini tapdılar, yapışdılar orada. Bu zəif nöqtə də nədir? Bizim Qur'anla aşina olmamağımız, Qur'anı yaxşı bilməməyimiz. Ona görə də gəldilər, bunlar neynədilər? Qur'an təbiri incəndikcə Qur'anla insanları aldatmağa başladılar. Bu günləri efir, bu günləri media Yahudinin din düşmənlərinin əlindədir. Yahudi bu qədər deyil, Yahudi önəmli bir şeydir. Yahudinin özü bir dənə vasitədir ki, böyük güclər onların vasitəsilə insanları yoldan azdırsınlar. Şeytan onların əli ilə insanları azdırır. Vahabi özü də bir dənə oyuncağa çevrilib. Yahudi özü də bir oyuncağa çevrilib. Elə Vahabi də onun kimi. Bunlar böyük güclərin bir oyuncağıdır.